Əvvəlkindən fərqli olaraq kifayət qədər qudrətli və sözü eşidilən dövlətə, ən azı regionun aparıcı dövlətinə, bu Cənubi Qafqazın əsas 3 dövlətdən ən güclüsünə, ən əsasına çevrilməyimizə baxmayaraq, demək ki, cəmiyyətimizdə bir ideoloji problemi var. Demək ki, cəmiyyətimizdə bir ideoloji boşluq var. Və o boşluq haqqında biz hər zaman kanallarda, efirlərdə demişik, burada bizim Milli Fikir Platformasında verilişdə biz daim o barədə danışmışıq demişik. Artıq elə bir mərhələyə çatmışıq ki, dövlət başçısı da bunu deyir və çatdırır və müraciət eləyir ki, ziyalılar, tarixçilər, politologlar bu məsələləri müzakirə eləsinlər ki, bizim bundan sonraki ideoloji hədəflərimiz nədir, nədən ibarətdir. Bu aslında nədən xəbər verir? Ondan xəbər verir ki, Azərbaycan keyfiyyətcə yeni bir mərhələyə keçdi. Bizim indiyə qədər ideologiyamızın əsasında Qarabağ məsələsi durub. Azərbaycan Milli Azadlıq Hərəkatının nəticəsində Azərbaycan müstəqilliyinə nail olub. Bu hərəkatın başlanğıc nöqtəsi Qarabağ məsələsi idi. Qarabağın Azərbaycan əlindən alınması prosesinin başlanğıcı idi. Ermənistana verilməsi. İndi adını ayrıca Qarabağ Respublikası qoymuşlar, amma faktiki olaraq Ermənistana birləşdirmişdilər. Və bunu da Rus İmperiyası eləmişdi, Sovet İmperiyası eləmişdi. Və o problemdən qaynaqlandı Milli Azadlıq Hərəkatımız. 20 yanvardan sonra artıq müstəqillik SSR-dən ayrılmaq uğrunda hərəkata çevrildi. 20 yanvar dəfn elədi Sovet hakimiyyətini və 91-ci ildə biz müstəqilliyimizə qovuşduq. O vaxtdan bu yana, 33 il ərzində Azərbaycan yeni yaranmış, bu Şimal Azərbaycanda, Azərbaycanın bir 5-6-da bir hissəsində qurduğumuz dövlət qarşısında bir məqsəd qoymuşdu. Nəyin bahasına olur olsun? Dağlıq Qarabağı və sonradan işğal olunmuş Aran Qarabağını və eyni zamanda Şərqi Zəngəzuru qaytarmaq, beynəlxalq aləmdə tanınmış sərhədləri bərpa eləmək. Bütün hədəflər buydu. Bu hədəflərə şükür Allaha ki, nail olundu. İndi bu böyük bir yol keçildi, böyük geosiyasi təbəddülatlardan keçdik, hazırlıq cəmiyyəti hazırlandı, ordumuz hazırlandı, doğru düzgün müttəfiqlər nəhayət seçdik, doğru düzgün siyasi konfigurasiya qurduq regionda və bunların nəticəsində üstəlik təbii ki, ordumuzun və xalqımızın fədakarlığı müqəddəs şəhidlərimizin həyatları bahasına biz bu mərhələdə Azərbaycan Respublikasının ərazi bütövlüyünü təmin etdik. Amma həm də ideoloji hədəflərin müəyyənləşməsi nədən qaynaqlanır? Başqa bir məsələ də var. Biz həm də çox nəhəng dünyanın 3-4 super etnosundan birinə məxsusuq. Biz həm də çox nəhəng bir coğrafiyaya malik bir toplumun bir kiçik hissəsiyik. Üstəlik, onun bir kiçik hissəsi dediyimiz bütöv Azərbaycandır ki, onun da kiçik bir hissəsiyik. Bizim Azərbaycanlı kimliyimizi bərpa etmək hədəfimiz var qarşıda. Bizim türk kimliyimizi bərpa etmək dünyaya həm Azərbaycanlı, həm türk kimi, türk olaraq iki mərhələli dünyaya çıxış perspektivimiz var və hədəflərimiz var. Görünür ki, dövlət başçısı da deyəndə ki, düşünün, daşının, deyin, bax bu yolları, bu böyük hədəflərə gedən yolları həm də nəzərdə tutur. Təbii ki, həm də dövlətimizi inkişaf etdirmək, xalqımızı yaşatmaq, yaxşı yaşatmaq. Bu millətin bu coğrafiyada yaxşı yaşamağa haqqı var. Soyduzumuzun bol olmasını, yaxşı təhsil almasını, yaxşı müalicə almasını, yəni yaxşı insan kimi yaşamaq haqqı var. Bu da böyük bir ideoloji problemdir. Yəni cəmiyyətin idarə etməsi, dövlətin idarəçiliyin sisteminin ədalət üzərində qurulması. Yəni Azərbaycan dövlətinə inamı çəkləndirilməsi. Bu özü çox böyük ideoloji, sosial məsələlər də böyük sosial, böyük ideoloji problemdir. Yəni, o ideologiyamızda öz əksini tapmalıdır. Amma bir Amerika arzusu deyilən bir şey var da, böyük bir ideologiyadır. Amerika arzusu, Amerika dövləti o ideoloji tezisin üzərində qurulub ki, hər bir vətəndaş milyonçu olmalıdır. Yəni, hər bir vətəndaşın milyonçuluq da belə indi simvolik götürülür. Yəni ki, İmkanlı olmalıdır, pullu olmalıdır, varlı olmalıdır, dünyada Amerika vətəndaşı tanınmalıdır, qəbul olunmalıdır və istədiyi hərəkət eləməlidir, pullu olmalıdır, pul azadlıq gətirir, azad olmalıdır. Yoxsulların yox, varlıların bərabəri. Bəli,
Bəli. Bu eyni zamanda ideologiyamızda bu məsələ də öz yerini tapmalıdır əlbəttə ki. Üstəlik bütün Azərbaycan, Azərbaycan bölünür, parçalanır. Biz bunu dediyim kimi bərpa eləməliyik. Biz böyük Azərbaycanı qurmalıyıq. Biz strateji baxımdan Azərbaycanın bir dövlət kimi varlığını təmin etməliyik. Onun milli təhlükəsizliyi və dövlət təhlükəsizliyi yarada biləcək problemləri var Zəngəzur kimi. Məsələn, bizim ortamızda yad qüvvə var. Özə tək özü deyil. Qıraqdan, kənardan başqalarını da gətirə bilir. Azərbaycanın düz ortasındadır. Ən azı belə deyək də, hətta tarixi həqiqəti, reallıqları qoyaq kənara. Bugünkü Naxçıvanla Azərbaycanın qalan hissəsinin ortasında yad bir qüvvə var. Özə tək Ermənistan deyil o. Ermənistanın arxasında duran imperiyalardır. Onların qüvvələri var. Bu bizim milli təhlükəsizliyimiz üçün təhdiddir. Bu istənilən vaxt bizim uğurlarımızı geri çevirib, yenidən bizi şalatına sala bilər. Bizim Körfəzə çıxışımız yoxdur dünya sularına. Amma orada düz buradan Körfəzə qədər bizim vətənimizdir, bizim xalqımızdır, bizim torpaqlarımızdır. Onlar bizim dilimizdə danışır, onlar bizim kimi düşünür. Onlar Azərbaycanın özünə dövlət hesab eləyir. Anadolu'nun düz yarısı. Konkret olarak az qala yarıya yaxın elə klassik Azərbaycan olmaqla yanaşıb. Bütövlükdə Türkiyə bizdən bir millət, bir dövlətdir. Ərzurumun gədiyinə varanda onda gördüm bürəm-bürəm qar gəlir. Yəni bizim dastanlarımızda da, deyimlərimizdə də. Doğru deyirsən. O ərazilərdir. Biz ki, sonra bizim məsələn Dərbənddir, Şimali Qafqazdır. Biz Şimali Qafqazdan deyək ki, ideoloji təsirimizi bərkitməsək, qoymasaq, şimaldan bizə hər zaman təhlükə gələcəkdir. Bizim orada buferimizə ehtiyac var, bariyerə ehtiyac var. Üstəlik orada bizə qohum olan xalqlar var. Bizi hər zaman, belə deyək də, bizi özünə örnək olan, bizə özünə qapı sayan xalqlar var ki, bizim qardaşlarımızdır, həm din qardaşlarımızdır. Həm içində etnik qardaşlarımız var da. Dərbənd Azərbaycanlılardan başqa orada kumuklar var, qaraçaylar var, noqaylar var. Orada Balkarlar var ki, bunlar birbaşa bizlə eyni etnosa məxsusdur. Biz indi tamaşaçılarımız çox vaxt Türk deyəndə Türkiyəni düşünür. Bir də bəzən indi son vaxtlar Özbəkistanı, Qazaxıstanı, amma Şimali Qafqazda və Üzül, Stavropol, Krasnodar, bütün ərazilərdə bizim çox saylı soydaşlarımız yaşayır. Azərbaycanlı olmaqdan başqaları tanımadığımız Türk toplumları var ki. Yəni Rusiya Federasiyası subyektlərinin görün neçəsi Türk kökənlidir, Türk dövlətlərdir. Qızıl Ordudan törəmə bir dövlətdir. Qızıl Ordudan transformasiya nəticəsində törəmə bir dövlətdir. Və burada bizim və söhbət bizim imperialist maraqlarımızdan, biz dünyaya hökmdar olaq maraqlarımızdan getmir. Biz öz təhlükəsizliyimizi təmin etmək üçün biz bu ətrafımızda bu haləni qurmalıyıq.